Hər vaxtınız xeyir olsun dəyərli dinləyicilər. Mən Xanlar Meyyevin təqdimatında gündəm Qarabağ verlişini dinliyirsiz. Biz eləcə də izləyə bilərsiniz sosial şəbəkələrdən, Facebook-dan və YouTube-dan CBC FM Azərbaycan yazmaqla. Bu gün iki ölkə liderliyi Moskvada görüşəcək. Azərbaycan Respublikasının prezidenti İlham Əliyev ilə də Ermənistanın baş naziri Nikol Paşinyan arasında görüş baş tutacaq Moskvada və görəsən bu görüşdə hansı bir uğurlar əldə edə biləcəkmi? Hər ə Azərbaycan tərəfi təbii ki Nə yəni, uğurlar əldə edib onsuz da, amma ə, sülh müqaviləsi imzalanacaq mı? Ə, prizmasından yanaşsaq, görək bu ə, olacaq ya yox. Normalda Vaşinqton və Brüssel görüşü Azərbaycan xeyrinə yekunlaşdı, bəs Moskva görüşündən biz nələri gözləyirik? Elə dəyərlilipolitoloqumuz Tural İsmayilov bunu şərh eləyəcək. Necəsən Tural? Çox sağ olun, təşəkkür edirəm Xanlar bəy. Ə, i̇lk olaraq bu görüşdən biz nə gözləyirik? Daha sonra artıq Sərpaşənyanın, Sər Haykaratonyanın açıqlamalarından baş aşağı. Təşəkkür edirəm. Nəzərə almaq lazımdır ki, Moskva görüşüs yerin sülh müqaviləsinin imzalanmağı baxımından xüsusi bir əhəmiyyətə malik olmayacaq deyə düşünürəm. Çünki ə, bizə bəllidir ki, regionda bu qarışıqlığın olmağında eyni zamanda Azərbaycanla Ermənistan arasında münasibətlərin həmişə gərgin qalmağında və Cənubi Qafqazda münasibətlər sisteminin belə qarışıq olmağında birbaşa Rusiya günahkardır. Və bugünkü gün belə bilirsiniz ki, 10 noyabr bəyanatının imzalanmağı üzətdən artıq 3 3 ilə yaxın bir müddət keçibdi və bu günə qədər 4-cü maddədə daxil olmaqla 10 noyabr bəyanatının maddələrinə Rusiya tərəfindən əməl edilmir. Yəni Rusiyanın özünün dövlət rəhbərliyinin imzası olduğu bəyanat çobut şəkildə pozulur. Bir neçə gün öncə bilirsiz ki, görüntülər yayıldı və biz orada gördük ki, sistematik şəkildə Xocalıda separatçılar ə, dırnaq arası təlimlər keçirlər və Rusiya sülh mədamlarda onlara şikayət edir. Təbii ki, bu təlimlər mənim hesab edirəm ki, separatçıları qızışdırıb hazırlamağa yönəlib. Yəni, gət mərkəzli danışıqlarda sührlə bağlı yekun nəticələr əldə olunarsa, Azərbaycanla Ermənistan arasındakı münasibətlər növbəti mərhələyə daxil olarsa, mən hesab edirəm ki, Rusiyanın təziqləri ilə növbəti provokasiyalar baş verə bilər. Qaldı ki, Moskva görüşünə necə oldu ki, Noyabr ayından bu yana bilirsiz ki, Azərbaycanla Ermənistan arasında Məns Ermənistanın belə deyək də təxribatlar ucu batından dialoq dalana direnmişdi. İndi Vaşinqtonla Brüssel görüş keçirən kimi yenə Moskva ortaya düşür. Yəni könüllü listədir ki, həqiqətən Rusiya bu regionun önəmli ölkələrindən biri kimi prosesdə nizamlayıcı bir mövqeyə ortaya qoysun. Eyni zamanda bütün coğrafiyalarda nümayiş etdiyi o çarist Rusiya imperializmi ideologiyasından imtina etsin və bu ideologiyanın əsasında nə dayanır? Etnik separatçılar və xalqlar arasında münaqişəni qızışdırmaqla Rusiyanın geosiyasi mövcudluğunu sübut etmək arzusu. Amma az Azərbaycanın Rusiya ilə münasibətləri digər ölkələrin münasibətləri kimi deyil. Rusiyanın öz dəfələrlə e, müxtəlif formalarda həm Putin, həm digər e, rusiyalı yüksək e, rəsmilər söyləyiblər ki, Azərbaycan passovət məkanında bəlkə də yeganə ölkələrdən biridir ki, Rusiya dilinə və rus kültürünə, rus mədəniyyətinə qarşı hücumlar etmir, əksinə onu Azərbaycanda qoruyur və sair. Amma bizim bu qədər səmmü dürüst mövqeyimizə rəğmən Rusiyanın əlbəttə ki, bizə narazısalan mövqeləri var və biz görürük ki, rus sülh məramları e, Hər həftədə Xankənddə Qeybalı turşsu yolu vasitəsilə Xankənddən Xocalıya silah-sursat və s. daşınırdı. Yəni bu separatçıları oradan təmizləmək, oradan çıxartmaq, Xankənddə Ermənlərin Azərbaycan cəmiyyətinə inteqrasiyası və Xankənddən məcburi köçkün düşmüş Azərbaycanlıların qayıdışı məsələsini müzakirə etmək yerinə biz görürük ki, Rusiya tamamilə başqa-başqa işlərlə Hı. məşğuldur. Ona görə əlbəttə ki, bu bütün bu prizmadan baxanda Rusiyanın vasitəçilik missiyasının o qədər səhmli olmadığını düşünürəm, amma istəndən ald Azərbaycan bu platformalarda danışıqlara hər zaman hazırdır, hazır olduğunu göstərir və ölkəmizin mövqeyi də bundan ibarətdir. Şəh Azərbaycanla Ermənistan arasında sülhün əldə edilməyi, münasibətlərin yaxşılaşdırılmaq, yaxşılaşdırılmaq üçün istənilən platformadakı müzakirələrdə biz fəal şəkildə iştirak edə bilərik. Amma mən inanmıram ki, Moskva görüşlərində hansı iki ölkə, ölkə arasında bəli, sülh müqaviləsi ilə bağlı hələ passiv irəliləyiş əldə edilsin. Ə, bilirsiniz nədir məsələ? Çünki başağının özü də dedi ki, yəni biz elə bir ə, yəni düşünürük ki, Yani Məmsqovda biz ıı, heç bir sülh müqaviləsinə imza atmayacağıq və ıı, 3-cü ölkələrin zəmanəti tərəfləstik zəmanət məsələsini atıb ortaya. Bu da mən düşünürəm ki, vaxt udmaqdan ibarətdir. Yəni indiyə qədər görür artıq tutalım ki, sülh müqaviləsini imzalamalıdır, başqa bir yeri yoxdur. Artıq dalana dırənib və faktiki olaraq deyir ki, 3-cü ölkə zəmanət versin. Bu 3-cü ölkənin zəmanət tərəfləstik zəmanəti ümumiyyətlə nədir və niyə bu indiki variantda bu yola düşdü? Yəni niyə vaxt udmaq istəyir? Birsiz Xanlarbəy, Tezses Paşənyan tərəfindən hərbi sülhləşdirilmiş sərhəd zonası anlaşışı ortaya atılır. Ə, təbii ki burda əsas məsələ ondan ibarətdir ki hansısa başqa bir ölkənin silahlı qüvvələrinin yəqin ki burda Rusiya daha çox deyək məsələdə ön plana gəlməyə çalışır. Amma mən hesab edirəm ki Paşinyanın məqsədi daha çox Fransa mərkəzli hansısa Bəli. qərb silahlı qüvvələrinin oraya gəlməyi idi. Mən e, inanmıram ki Azərbaycan bununla razılaşa bilsin. Ona görə razılaşa bilmərik ki hələ-heç sərhədlər delimitasiya demarkasiya olunmub və Vaşinqton görüşündən 3 gün sonra Brüssel görüşündən isə bir neçə gün əvvəl Ermənistan növbəttə təxminən təxribat törətdi və Azərbaycanın hərbi qulluqçuları şəhid oldu. Ona görə mən ə, bu məsələdə Azərbaycanın heç bir formada razı olmayacağını düşünürəm. Məsəndə bu paşinyan psis söyüşü bu artıq Ermənistan ərazisini hərərə açartmağa. Bir tərəfdə sərhədləri Rusiya qoruyur. Gümrüdə Rusiyanın hərbi bazası var. Digər tərəfdən Avropa İttifaqının müşahidə missiyası adı altında əslində faktiki olaraq ə, fəaliyyəti mülki missiyaya aid olmayan Fransa hərbi şəbəkələrini gətirib yerləşdirib də Ermənistan ərazisinə. Digər tərəfdə Qafaq da İran konsulluğu açıb və ümumiyyətlə biz bilmirik ki, hələ ümumiyyətlə Azərbaycanla yaxın olan bölgələrdəki İran konsulluğu hansı işlə ilə məşğuldur və yəqin ki ora da sepa agentlərinin dolub-daşdığı bir yerə çevriləcək. Yəni ona görə də öz ölkəsinin ərazilərini bu qədər peşiş çəkmiş, özünə, dövlətinə, ölkəsinə və xalqına hörmət eləmirən bir siyasi dırnaqarası liderdən biz hər bir addımını gözləyə bilərik, amma bu əlbəttə ki absürtdür. Bizim tərəfimizdən qəbul edilə bilməz. Çünki bir daha qeyd edirəm ki, Ermənistan müstəqil dövlət deyil və daim üçüncü tərəflərin E, istifoda Vaxta seçimi Azərbaycan qarşı yönəlibdir və yerə gelmişəm mən xüsusi qürur duyuluyum ki, Xanlar bəy biz sosial tədqiqatlar mərkəzi olaraq Azərbaycan və Ermənistan arasında sülhə bağlı Azərbaycan cəmiyyətinin ictimai rəyini öyrənmək üçün sosialoloji sorğu keçirmişik. Onun nəticələrini də artıq yayırıq və baxın, ötən illərə nisbətdə sonuncu sorğuda kifayət qədər yüksək rəqəm var idi. Respondentlərimizin 77%-ndən çoxu Azərbaycanla Ermənistan arasında sülhün əldə edilməyini istədiyini vurğulayır. Yəni bunu göstərir ki, Azərbaycan cəmiyyətində az Azərbay Azərbaycan dövləti ilə bir birlik var. Azərbaycan dövlətində də sülh hiss edir. Cəmiyyətimizin böyük əksəriyyəti də sülh hiss edir. Və yerli jurnalist Xanlar bəy 2022-ci ildə sülhlə bağlı bu qəbildən olan sualı verdiyimiz respondentlərin ə, Azərbaycanla Ermənistan arasında sülhlə bağlı istəkləri daha aşağı idi. İndi isə biz görürük ki, 77% kifayət qədər ciddi faizdir və Azərbaycanla Ermənistan arasında sülhə nə məna olur sualı ünvanladığımızda respondentlərimizin ikinci verdiyi cavab bilirsiniz nə idi? Üçüncü ölk tərəflərin Ermənistanı təhrik etməyə və prosesi qarışdırmağa çalışması. Yəni görürsüz ki, Azərbaycan cəmiyyətində də bu məsələ ilə bağlı yekdil bir mövqe var. Ona görə Azərbaycan heç bir zaman hansısa hərbi sülhləşdirilmiş zonanın yaradılmağına razı ola bilməz. Bizim sərhədlərimizi, bizim əskərlərimizi qoruyur, bizim sərhəd xidmətimiz qoruyur bəzi sərhədlərdə və ona görə Ermənistan tərəfindən Azərbaycana qarşı hansısa təxribat olmasa biz də bir, heç bir formada nə güllə atarıq, nə bir şey edərik. Necə ki, Azərbaycanın digər ölkələrlə sərhədlərində vəziyyət kifayət qədər stabil və yaxın. Ə, Amerika Birləşmiş Ştatları dünən bir xəbər yayıldı ki, Ermənistan ərazisində nüvə reaktoru ıı, inşa ediləcək və məsələ də nədir? Başmetsamor, əgər rusların nəzarətindədirsə, bu Amerika Birləşmiş Ştatlarının nüvə reaktorunu harda inşa ediləcək və avtomatik olaraq mən belə düşünürəm ki, gələb o Metsamonun ərazisində Baya. eləsə, avtomatik olaraq Ermənistan ərazisində Rusiya ilə AAB toquşacaq. Əlbəttə, hazırda Ermənistan arasında onsuz da rus şəhrlə avışın biz daim toqquşmalarını müşahid müşahidə edirik. Çünki məsələn, gömrüldə, əgər Rusiyanın hərbi bazası varsa, bilirsiniz ki, Amerika Birləşmiş Ştatlarının dünyada ərazisinə və işçi sayına görə ən böyük səfirliklərindən biri Ermənistana yerləşir. Ermənistanda yerləşir. Digər bir tərəfdə Rusiya tez-tez -təzi Ermənistana təzyiqlər edir o mövzudakı ki, Amerikanın bioloji laboratoriyalarını Ermənistandan yığışdırıb göndərsin və açıq heç Ermənistan hakimiyyəti də bu məsələni danmır. Yəni bir qədər genişdir fəaliyyət göstərir obiyoloji laboratoriyalar da amma biz orada hansı təcrübə sınaqlarının aparıldığını bilmirik. Digər tərəfdən onsuz Ermənistan ərazilərində Rusiya qarşı kəşfiyyat, diversiya işləri həyata keçirilir. Mən sizə əmin edirəm ki, ora gələn Fransa casus şəbəkəsi Avropa İttifaqı müşahidə missiyası adı altında inancır Rusiya nə lehinə kəşfiyyat fəaliyyəti ilə məşğuldur və Rusiyada bunu yaxşı başa düşür. Və ən əsas məsələ Metsamor məsələsi ümumiyyətlə bütün dünyanı narahat edən prosesdir. Bilirsiniz ki, bu məsələ təkcə Azərbaycan və Türkiyəni narahat etmir. Gürcüstan və geri gələndə İran üçün də çox ciddi həyəcan siqnalıdır. Çünki Metsamorda baş verəcək istənilən bir qaza region üçün çox böyük bioloji təhlükənin ortaya çıxmağına səbəb ola bilər. Və əlbəttə ki, Amerika nində verdiyi bu mesaj mən hesab edirəm ki, bioloji laboratoriyaları birləşdirib hansısa bir daha kompakt bir təşisat formalaşdırmaq xidmət edir. Mən inanmıram ki, ABŞ, yəni Rusiyanın bu məsələdə kəskin mövqeyini bilə bilə-bilə gələb Metsamor arasında yerləşsin və Metsamorun istifadəsini tamilələ keçərsən, ola bilərsən ki, Artıq Ermənistanla anlaşma var və həmin o bioloji laboratoriyalardan birinin ərazisində daha təkmil, daha inkişaf etmiş yeni bir stansiya quraşdırsın amma üstəndən alda bu da əlbəttə ki Rusiyanın geosiyasi və hərbi maraqlarına ziddir və ümumiyyətlə Ermənistan ərazilərində Xanlarbəy sözün çobutmayamasında etiyəsini tanımır. Yəni çünki bu öcə bir daha qeyd edirəm ki satılıb, yəni hər tərəfdə bir xarici ölkənin kəşfiyyat qurumu var və bunu edən də Ermənistan indiki gəlir, Ermənistanın indiki hakimiyyətidir. Kimə gəlir Ermənistanı ərazisinə buraxa cəmaət? Türkiyə də ayağa qalxır ki, xarici e, kapitalları mümkün qədər ölkədən çıxartsın, milli sənayiyə, milli istehsala önəm versin. Paşinyan da əksinə olaraq bütün demək olar ki Ermənistan ərazilərini ona buna paylayır. Ona görə də hesab etmişdələr, hə, hətta bir tərəfdən də çox maraqlı sual yaranır ki, elə də ona buna payladığıma götür elə Türkiyə Azərbaycanə ver, onunla da münasibətlər daha yaxşı olsun. Amma deyim ki, mə Azərbaycanın Türkiyənin Ermənistanə hansısa bir ərazi iddiası yoxdur və mən hesab elirəm ki, iki ölkə arasında, xüsusilə Azərbaycanla Ermənistan arasında münasibətlərin yaxşılaşmağına əngəl olan üçüncü tərəflərdir. Bu məsələdə mən buna daha əvvəldə elə sizin verişinizdə söyləmişəm ki, Vaşinqtonun Brüsselin mövqeyi daha səmimidir. Ona görə şəxsən bu mənim fərdi fikrimdir, kimsə razılaşmaya bilər. Mən hazırkı dövrdə Vaşinqton formatını ən uğurlu və doğru format hesab edirəm. Hə, ən uğurlu və Hı. doğru format Vaşinqtondur. E, Nikol Paşanyan Qara Qabağ Azərbaycanlıdır dedi. Tapşırıqlar Hı -hı. verdi. O tapşırıqlar nə idi? Bu e, Azərbaycanın qüdrəti cənab prezident İlham Əliyevin siyasi qətiyyətin nəticəsində bir zamanlar Qarabağ Ermənistandır nöqtə kimi sayıqlama edən gedib Şuşada e, cıdır düzündə e, spirtli içki içib əyaşlıq edib ağacın altında yatan paş ilə indi Qara Qabağ Azərbaycandır der. Elə bunu bu vaxtında deyərdi və cənab prezident İlham Əliyev paş ilə üçün ən yaxşı yolu göstərmişdi. Nə müharibə olardı, nə minlərlə nə Erməni ölməzdik ki, bu gün həmin o Erməni əskər anaları və ataları bu gün sənin boğazından xıddəyindən yapışıblar və elə yerə gəlmişkən Ermənistandakı hərfçi ailələrindən də istifadə edirlər. Bu gün biz görürük ki, özəlliklər Rusiya mərkəzli müəyyən siyasi Şişək, dairələr, bəli, bəli onlardan açıq formada istifadə edirlər və paş ilənin ola Aşotun oğurlanmağı prosesinin mən sadə bir proses olmadığını hesab edirəm. Məhz bəli, edir. hərbi validenlərdən istifadə etdiklü təklifli vurğuluyursunuz ki, mesaj idi. Ona görə Nikol Paşinyan məcbur olubdur. Sevsə və əlbəttə ki, bunu deyə bilməz. Yəni Paşinyanın bu gün Qarabağ Azərbaycandır deməyini Azərbaycan nail olubdur. Cənab prezident İlham Əliyevin fikrini təşrərləyir. Paşinyan bilir ki, onun artıq başqa yolu yoxdur və həmçinin yəni, Xanlarbəy baxın, Qarabağda daxil olmaqla Azərbaycanın 86.6000 kvadrat kilometr ərazisi bütün lübnan Ermənistanı tanıdığını vurğulayır. Paşinyan və əslində bir növ qərbə mesaj verir ki, bu prosesdə Ermənistan dala çəkir. Yəni Biz güya iştirak etmirik. Gedin məsələnizi Rusiyadan həll eləyin. Elədirsə tamamilə əlaqəni kəs. Necə olur ki, sən Ermənistan dövlət büdcəsindən qondarma artsaxa pul ayırırsan. Həmin o qondarma qurumun dırnaqarası nümayəndəlikləri İrəvanda daxil olmaqla Ermənistan şəhərlərində fəaliyyət göstərir. Yəni mən hesab elirəm ki, başınızan bir dəfəlik Qaraqabaxdakı separatçılarla münasibətlərinə aydınlıq gətirməli idi. Onlarla arasında belə dəyəkdə bir məsafə qoymalıdı və əgər bu qədər hər şeyi gözalıb artıq Azərbaycanın qalib tərəf di che tetti certare bircə bircə məcbur qalıb yerinə yetirirsə separatçılarla əlaqələri də yaxın müddətdə kəsməliydi. Ümumiyyətlə siz də doğru bir şey vurğuladınız ki, Ermənistanın həqiqətən başqa yolu yoxdur. Yəni Azərbaycanın qələbəsi Azərbaycan diplomatik mövqelərinin bütün dünyada güclənməyə, Ermənistana hər hansı bir alternativ yol qoymayıb. Son günlərdə Xankəndidəki erməni separatçılar arasında da deməli onlar gərginliyi artır, müxtəlif qruplar və şəxslər byanatları ilə parçalanma yaradılar. Yəni burada ə, biz arai Karatunyandın da çıxışını gördük ki, artıq bir necə deyək blöf eləyirlər o el arasında belə deyək ki blöf eləyir ki artıq dayandırım meetingləri və yoxsa dump you stop mən əlimi çəkirəm yəni görsən əlini çəkməsən nə olacaq idi çəksən nə olacaq idi onsuz da yəni yəni o bizim torpağıdır. Yəni sən, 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 sən sadəcə qondarma bir respublika yaratmısan və qondarma bir ə, hakimiyyət qurumsan və qondarma hakimiyyətində başa keçmisən. Hələ bu tammaz-tammaz deyirsən ki, yəni mən əlimi çəkirəm, ə. artıq mitinqləri, toplaşma ə, hüququnu mən insanlardan əlinən alıram. Axı sən kimsən axı? Xanarbay Qarabağ separatçıları arasında da bir iki tərəfli hökm sürür. Çünki bilirsiniz ki, ə, Aray Karotunyyan və digərləri daha çox Nikol Paşinyan komandasına tabe olan adamlardı bütünsə bunu yaxşı başa düşdüyü üçün ə, Ruben Vardanyan kartını ortaya atmışdı amma və Rusiya sülm məråmlarının üstünə atıb. Bəli, bəli kardın. və Vardanyan oraya gələrkən elə birinci hədəfinə idi. Əslində Vardanyan Rusiyaya göndərməklə kim missiyanı arlı olmaq istirdi? 1-ci missiyası idi ki, ordakı separatçı rejimi toparlasın. Yəni Paşinyan yönümlü Aray Karutyanyanlar, digərləri onların i e, idarə tırnaqrası idarə etməsinə Rusiya etimat göstərmirdi. Amma təbii ki Azərbaycanın səylərinin nəticəsində həmin o Ruben Vardanyan oradan kartof e, kisələrinin içərisində zibil kimi çıxarılmışdı Rusiya sülh məramlıları tərəfindən. İndi Vardanyandan ikinci bir vasitə kimi istifadə edirəm ki mən hesab edirəm ki Paşinyana qarşı ola bilsin hansısa yenə bir müqavimət yaratmağa çalışırlar. Yəni əslində bu gün Ermənistan cəmiyyətində, Ermənistan ictimai-siyasi fikrində hökm sürən və bütün erməni siyasətçilərinin də ətrafı dedi ki, biz rəzil vəziyyətə düşmüşük, biz biabürçü vəziyyətə düşmüşük, bizim çıxış yolumuz yoxdur. Fikri Qaraqabğadakı separatçılar arasında da mövzudur, çünki bilirsiz, orada Vardanyandan sonra tırnaq arası təyin edilmişdir. Tırnaq arası dövlət naziri Gurgen Nersesian və digərlərinə qarşı mövqe o qədər də, belə deyək, Rusiya tərəfindən isti deyil. Yəni Rusiya istənilən altında Samuel Babayan kartını bilirsə, son dövrlərdə ortuya atıbdı. Ona görə Qaraqabğad separatçıları arasında da həmin iki tirəlik mövcuddur, həm də qorxu da var siz Xanlarbəy artıq Azərbaycan Laçın e, yolunda sərhəd buraxılış məntəqəsi quraşdırıbdı. Artıq Azərbaycan hər şey nəzarət eləyir və onlar istənilən bir formada hansı silah-sursat daşıya bilmirlər. Yəni tülkü kimi, köstəbək kimi gizli-gizli yollarla daşıyırlar. Azərbaycan video görüntülərlə onu da ifşa eləyir və Azərbaycan əslında göstərdi ki, Xocalıda o Terman qarası təlimlərdən də xəbərdardır. Yəni qorxurlar, açıq qorxurlar Azərbaycan döz jurisdik siyasətini artıq bərpa etməlidir. Xan kəndində Azərbaycan vətəndaşı olmalı olan ermənlərin istismarına son qoyulmalıdır. Separatislar tərəfindən onların qızışdırılması məsələsi bir dəfəlik bitməlidir və Azərbaycanın mövqelərinin, Azərbaycan siyasi güdrətinin yüksəlməyindən qorxurlar və ona görə də Ermənistanda mövcud olan ictimai-siyasi xaoslik daha sərt, daha kəskin formada separatçılar arasındadır və sinəmin edirəm Ki, o proses daha da çətinləşəcək və daha da gərginləşəcək. O səlahət buraxılış məntəqəsinə toxulmuşkən Ararat Mirzayan Bruseldə gəlib ə ümumiyyətlə o Vaşinqtonda gəlib görüşür, daha sonra Brüssel görüş keçirilir. Ondan sonra gedir İngiltərədə mətbuat konfransı keçirir və ə, başlayır ağzına gələn danışmağa ki, qəlaizli şəkildə danışmağa ki, bəz Laçında o yaradılan post erməni vətəndaşlarının domki gəliş-gəlişinə narahatlıq yaradır, Qırmızı Xaça ə, ümumiyyətlə narahatlıq yaradır. Xarışdan hər də qəşət bəyanat verdi ki, heç dinc şuşa aksiyasında biz onlara narahatlıq yaratmadıq. Nə oldu? İndi ə, yəni rəsmi olaraq o postdan vəsiyyəti təqdim edib keçir mənə nə rahatdır. Xanlarbay ümumiyyətlə Paşinyan komandasında təmsil olunan adamların təcrübesiz və e, ləyaqətsiz olduğu hər məbəllədir. Məsələn, müdafiə naziri təyin elədiyi Suruen Papikyan vaxtilə vətəndaş cəmiyyətində təmsil olunarkən Rusiya əleyhinə kəskin təhqirləri ilə seçilən adam idi. İndi isə biz görürük ki, e, hər vəzifə ilə şaqoyə yaltaqlanmağa çalışır. Hı. Ararat Mirzayan da cavabını Ermənistan xalqı veribdi. Siz bilirsiniz ki, e, 44 günlük vətən müharibəsindən sonrakı dövrdə 10 Noyabr bəyanatından imzalanandan sonra o parlamentin rəhbərliyində təmsil olunurdu. Yəni Ermənistan xalqı təpriklərin altına salmışdı və mən hesab edirəm ki, Ararat Mirzayana Ermənistan xalqının vurduğu təpriklər həm də bütövlükdə onun düşüncəsinə, onun təmsil etdiyi ideolojiyaə verilən cavab idi. Ona görə Nikol Paşinin həm də bu məsələdə sonuna qədər getmək istəyirsə, yəni həqiqətən sülhlə bağlı passiv mövqeyi varsa, mütləq şəkildə öz komandasında təmsil olunan insanların da açıqlamalarına nəzarət etməyi bacarmalıdı, yoxsa baş nazir başqa şey deyib, xarici işlər naziri biri başqa şey deyir. Yəni bilisiz, bu çox birabrısa bir vəziyyətdir. Ölkədə əslində siyasi idarəetmə institutunun nə qədər bərbad vəziyyətdə olduğunu göstərir. Yox, başqa bir söz deyir. <laughs> Desiz, doğruna de, razıyam. Ammo Paşinyan bu gün dediyin səbəti inkar edir. Hə, yəni elə Paşinyanı aşağı-yuxarı oxşuyurlar <laughs> o da siz. Yəni, çox təşəkkür edirəm tərazınıza. Və minnətdaram və təbii ki, hər kəsin gözü bu günkü görüşdədir və düşünürəm ki, sabah biz görüşün nəticələrini müzakirə edəcəyik və qeyd etmək istəyirəm ki, Mərxanlar Meytevinin təqdimat sonda dinlədiyiniz gündəm Qarabağ və İlişin bunla da yekunlaşır. Siz səsi bir səhifəmə dinləməkdə davam eləyin çünki ən son xəbərlər bizdədir. Sağ olun, sağ olun. Qalın. Sağ olun.